Salam əziz uşaqlar, mən Aytaç biologiya müəlliməsiyəm. Bu dərsdə sizlərə bakteriyaya aid olan məsələləri necə həll etmək lazımdır, onu sizə öyrədəcəm. Bakteriyalar ümumiyyətlə sadə bölünmə yolu ilə çoxalırlar. Mitoz bölünmə yox, meyoz bölünmə yox, yalnızca sadə bölünmə yolu ilə, ikiyə bölünmə yolu ilə çoxalırlar. Bakteriyalar 20 dəqiqədən bir və 30 dəqiqədən bir bölünürlər. Və bizə məsələlərdə olar ki, 20 dəqiqə, 30 dəqiqə verməz. Sadəcə, belə deyər, tutaq ki, maksimal bölünmə, intensiv bölünmə, biz bu zaman 20 dəqiqəni götürəcəyik. Minimal bölünmə desə isə, biz 30 dəqiqəni götürəcəyik. Ümumiyyətlə, bakteriya aid məsələlər belə düşür. Tutaq ki, mən elə iki bakteriyanı götürüm, həm bunu 20 dəqiqədən bir böldürüm, həm də 30 dəqiqədən bir böləyək, baxaq. Tutaq ki, bizə verirlər, iki bakteriyadan, şərtə yazıram bura, iki bakteriya, qısa yazıram. İki bakteriyadan başlanğıc, yəni ilkin bakteriyamız iki bakteriyadır. 2 saata intensiv bölünmə nəticəsində, intensiv yazıram bura, intensiv bölünmə nəticəsində neçə bakteriya əmələ gələcək? Yazıram bura, əmələ gələn bakteriyalar, sual. Sonra, neçə bakteriya bölünməyə məruz qalacaq? Qısa-qısa yenə yazıram. Bölünməyə məruz qalan bakteriyalarda sual. Bir də belə düşür ki, nəsil sayı soruşur bizdən. Alınan nəsillərin sayı. İndi baxaq. İntensiv dedisə, biz bu zaman 20 dəqiqəni götürəcəyik. Yazaq. İlkin bakteriya bizə 2 dedi. 2 bakteriyadan xətt qoyuram, üstünə 20 dəqiqə yazıram. İkisindən əmələ gəlir 4-ü. 4-ündən əmələ gələcək 8-i. 8-indən 16-sı. Sadəcə 2-yə vururam. 16-sından 32. 32-dən 64. 64-dən 128. Biz bilirik ki, 1 saatımız 60 dəqiqədir. Demək, 1 saatımız 60 dəqiqədir. 20 dəqiqə. Demək, 20 dəqiqə. 2 bakteriyadan 1 saata neçəsi əmələ gəlir? 16-sı. Amma bizdən şərtdən 2 saat deyir. Ona görə də 1 saat oldu, 16 əmələ gəldi. 1 saat 20 dəqiqədən 32, 1 saat 40 dəqiqədən 64 və nəhayət 2 saata 128 bakteriya əmələ gəldi. Lap yaxşı, biz birinci sualımızın cavabını tapdıq. Demək, əmələ gələn 128 bakteriyadır. Və belə soruşa bilər, neçə bakteriya bölünməyə məruz qaldı? Biz bu zaman sonda aldığımız bakteriyadan çıxırıq ilkin bakteriyanın sayını. Yəni, 128, yazaq bura, 128, çıxaq 2. Neçə bakteriya bölünməyə məruz qaldı? 126 bakteriya. Neçə nəsil desə, biz nəsli belə hesablayırıq bu xətlərə görə. 1 nəsil, 2 nəsil, 3 nəsil. 1 saatda 3 nəsil əmələ gəldisə, 2 saatda isə 6 nəsil əmələ gəldi. Heç bu xətləri ümumiyyətlə saymaya ehtiyac yoxdur. Tənasüb qoyarıq ki, 1 saat dəyər 3 nəsildirsə, tutaq ki, verə bilər bizə 5 saat, 6 saat. Bu zaman 5 saata X bu zamanda olur 1 saata, demək 3 nəsil isə 5 saata 15 nəsil. Bu üsulla hesablanır. İndi biz burada 20 dəqiqəni yazdım mən sizə. İndi 30 dəqiqə baxaq bölümə. Yenə 2 bakteriya eləyəcəm. Fərqi baxaq. İndi tutaq ki, məsələnin həllində deyir ki, başlanğıc, yəni ilkin olan 2 bakteriyadan, başlanğıc bakteriya 2 bakteriyadır. 2 bakteriyadan minimal bölünmə zamanı, yenə neçə bakteriya əmələ gəlir? Bu bizim birinci sualımız. Neçə bakteriya bölünməyə məruz qalacaq? Bu bizim ikinci sualımız. Və neçə nəsil əmələ gələcək? Bu da bizim üçüncü sualımız. İndi baxaq biz bunu 30 dəqiqədən bir. Böləyik. Başlanğıc baxırıq. Neçə bakteriya dedi məsələ şərtində? 2 bakteriya yazıram bunu. 2 bakteriya minimal bölünmə dedisə biz 30 dəqiqə götürürük. Xəttin üstə yazıram 30 dəqiqə. 2 bakteriyadan əmələ gələcək 4-ü.
4-dən 8-i, 8-dən 16-sı, 16-sından 32-si. Və bizə burada 2 saatı yazmamışam. Tutaq ki, verilər burada 2 saata desə, neçə bakteriya əmələ gələr? Bu buna aid idi. İndi hesablayırıq. Biz bilirik yenə 1 saat 60 dəqiqədir. Bu oldu bizim 2 bakteriyadan 1 saatin neçə bakteriya əmələ gəldi? 8 bakteriya bizə məsələnin şərtinə tutaq ki 2 saat deyib. 2 saat olan zaman 32 bakteriya əmələ gəldi. Biz demək birinci sualımızın cavabını tapdıq. Demək başlanğıc ilkin 2 bakteriyadan 32 bakteriya 2 saata əmələ gəldi. Yazıram bura 32 bakteriya. Bəs neçə bakteriya bölünməyə məruz qaldı? Yenə həminki qayda ilə 32-dən çıxırıq 2-ni. 30 bakteriya bölünməyə məruz qaldı. Neçə nəsil əmələ gəldi? Burada yenə sayıram. 1, 2, 3, 4. 4 nəsil əmələ gəldi. Demək, az öncə də qeyd elədim. 20 dəqiqədən bir bölünmə zamanı 1 saata 3 nəsil əmələ gəlir. Amma 30 dəqiqədən bir bölünmə zamanı 1 saata 2 nəsil əmələ gəlir. Dərsimiz bu qədər uşaqlar.